Əlindəki qayçını silaha dəyişib 22 yaşında Füzuli, Hadrut, Qırmızı Bazar, Daşaltı istiqamətinə gedən döyüşlərdə 28 ermənini öldürərək şəhidlik zirvəsinə yüksəldi. Söhbət müddətdən artıq hərbi qulluqçu, xüsusi təyinatlı Fərid İlyasovdan gedir. Özü gözə saç ustası idi. Getdi əskərliyə gəldi. Neynədirsə o uşağı da dedi ki, bu get öz sənətin, dedi yox mama. Yaxşı da çox gözəl əl qabiliyyəti var idi. Əskərlikdən öncə hələ o getdi hərbi xidmətinə əskərliyini Beyləqanda en saylı hərbi hissədə xidmət elədi, gəldi. 7 ay evdə işsiz qaldı Fərid. Onun getdiyi həmin o salonda, saç salonda ustaları nə qədər dəvət elədi, o sənətin dalıncan getmədi. Dedi ki, mən hərbiçi olacağam. Əskər yoldaşına arxa dayaq, düşmənə göz dağı olan Fərid 2-ci Qarabağ döyüşlərində iştirak etdiyini də evdə heç kimə deməyib. Döyüşə də girəndə bizə sözün düzü birinci dəfə deməmişdi. Sonra bildik ki, burada döyüşür. Axırıncı döyüşlərdə zəng eləmişdi, bircə dəfə zəng elədi. Dedi ki, mama, dediyin kimi çox, elə dediyin kimi imiş, mama deyir, buranın torpağını qoxuladım, gül qoxusu gəlir, çiçəklərindən gözəl ətir gəlir. Mən ona həmişə arxa dayaq, hamıdan çox istəmişəm, arxa dayağım olub da ağlayırdım, deyirdi, gülürdü, səsli gülürdü, deyirdi, niyə ağlayırsan ki? Sən fəxr elə ki, mən burada döyüşürəm, sən qardaşın spenzası da, kəşfiyyatçıdır, belədir, elədir. Deyirdim ki, onsuz da mən səndən fəxr eləyirəm. Axırıncı dəfə mənə iki dəfə zəng vurdu ki, dayı, mənim pullarımı sən yığırsan karta, oradan 600 manat götür. Hər gün məni onun üçün əsəbləşdirirdi, 5 dəfə zəng gəlirdi. Axşam işdən gedən kimi, dayı apardın, o pullardan götür, mən gələ bilmirəm. Əskər qardaşlarımız da orada yardım elə, birinə papaqalı, birinə corabalı. Əslən, Laçından olan şəhidin ən böyük arzusu, Laçından gətirəcəyi bir ovuc torpağı anasına verməsi olub. Lakin onun özü döyüşlər zamanı şəhid olaraq torpağa çevrildi. Axşam ilə evdə oturuşmuşduq. Babası ilə burada bizim general nümayəndəsi gəldi. Dedi, Fərid yaralanıbdı. Onda bana xəbər çatdı ki, belədir. Deməli, Cəbrail Qubatlı Füzuli zonasında döyüşdülər, daşaltı əməliyyatında iştirak elədilər, son döyüşü Şuşada oldu. Fəridin iş yoldaşı gəlmişdi, o özü də indi gələcək, yenə də gələcək, malicə alır. O bana dedi ki, baba, sən fəxr elə ki, Fərid kimi sən nəvən olub. Mənim dedi, yanımda Fərid 28 nəfəri dedi, şəxsən özü öldürdü. Onun özü bir qurur verici bir işdi, o fəxr eləməli bir oğuldu. Elə nəvəmlə mən Fəridlə fəxr eləyirəm. O cümlədən bütün şəhidlərlə fəxr eləyirəm. İndi Fərid tək ailəsinin deyil, bütün Azərbaycanın qürur yeridir. Çox vətənpərvər, nə bilim, qeyri-adi uşaq idi. Mən hərdən də qorxurdum, deyirdim belə uşağa Allah, yaqın ki, özünə görə yaradıb. Yəni, bəndəsinə belə uşaq verməzdi da. Gördü ki, anayam, dağlayıram, deyirdi ki, mama, nə olar, olar da. Mən o, deyirdim, mama, bir elə şəhidimiz olub. Mən onlardan artıq deyiləm ki, hər şeyə siz hazır olmalısınız. Düzdür, ana, ata üçün çox çətindir. Amma valla, qürurdu. Bəlkə də mənim da böyüklərdən özür istəyirəm. 5 oğlum olsa, onlarla şəhid verib bu ağrını çəkərəm. Deyirdi, bacı, vaxt olacaq, qapıda bu bayraqla gələcəm mən. Bu bayraq üstündə gələcəm evə. Deyirdi ki, sən fəxr elə məndən, ağlama, Allah həyətən elə deyirdi. Onun ürəyinə dammışdı, mən də bilirdim ki, mən nə vaxtsa bir şəhid bacısı olacam. Həyətən qürur duyuram. Fərid yenə də sağ olsa, Fərid yenə də şəhid olsa, yenə də qürur duyaram. Vətən sevgisi insanın qəlbinə hakim kəsilən, özündən asılı olmadan yaranan bir ünvandır. O ünvan ki, ilk damcısı şəhidlərə aiddir.